timsah olarak adlandırılan xüsusi bölmə mavi vətən və beynəlxalq sularda önəmli tapşırıqların öhdəsindən gəlir. Amfibiya dəniz piyadaları hər cür şərtlər altında uğurlu əməliyyatlar keçirə biləcək şəkildə hazırlanır. Təlimlərdə fiziki və hərbi bacarıqlar üzrə hazırlanan amfibiya dəniz piyadaları quruda və dənizdə döyüş aparmaq qabiliyyətinə sahibdir. Bu barədə CNN Türk xəbər verir. Anadolu Agenti heyəti Dəniz Qüvvələri Komandanlığının İzmir'in Foça rayonunda ilk dəfə olaraq amfibiya dəniz piyadalarının təlimlərini izləyib, onlar haqqında video materialı hazırlayıb. Onlar müxtəlif təyinatlar üzrə yetişdirilərək hazırlanır. Bugünə dək məxfi saxlanılan bu xüsusi təyinatlı bölmə ilk dəfə görüntülənib. Onlar həm quruda, həm də suda aktiv döyüş əməliyyatlarında xüsusi tapşırıqlarda iştirak etmək üçün böyük və çox əzablı bir təlim kursu keçir. İndiyə dək Türkiyənin bordabərərlər adlandırılan xüsusi təyinatlı bölməsi ən elit dəstə hesab olunurdu. Timsahların istimaiyyətə təqdim olunması hərbi dairələrdə rezonans yaradıb. NATO mütəxəssisləri və Rusiyalı ekspertlər təəccüblərini gizlədə bilməyiblər.